Onurğa sütununun yırtığı sizi normal yaşamdan məhrum edir. Elə isə ekran qarşısına yüksək ixtisaslı ortoped travmatoloq Şəhriyar Fətullayev sizi maraqlandıran suallara cavab verəcək. Oynaq cərrahiyyəsi haqqında danışacağıq. Çiyin oynaq implantları, müsbət tərəfləri və uzun ömürlüyünə təsir edən faktorlar. Uşaqlarda onurğa problemlərinin sayı durmadan artır. Səbəblər nədir? Onurğa əyriliyi hansı yaşa qədər aradan qaldırılmalıdır? Peşəkar travmatoloq ortoped Vüqar Quliyev deyəcək. Dəyərli izləyicilər, bu dəfəki mövzumuz uşaq ortopediyasıdır. Əgər bununla əlaqədə sizin də suallarınız varsa, bizi izləməyi unutmayın. Sağlam yaşamaq istəyənlər günorta saat 2-dən 4-ün yarısına qədər vaxt sizə işləyəcək.